Azərbaycanda 2021-ci ilin dekabr ilə müqayisədə bu ilin birinci ayında avtomobil satışı 20% artıb. Paralel olaraq qiymətlərdə də artım müşahidə edilib. Xüsusilə mühərrik həcmi 3000 kub santimetrdən ən yüksək olan yeni avtomobillər indi daha baha təklif olunur. Bu ilin əvvəlində əlavə dəyər vergisindən azad olunan hibrid avtomobillər və elektromobillərin qiyməti isə ucuzlaşıb. Bu ilin əvvəlindən də biz müşahidə edirik ki, qiymətlər yenə də 2-5% civarında yüksəlir. Sırf çip çatışmazlığı və daşınmalara görə. Digər tərəfdən isə Azərbaycanda 2022-ci yanvar ayının 1-dən etibarən bilirsiniz ki, mühərrik həcmi 3000 kub santimetrdən yüksək olan avtomobillərin deməli, mühərrik həcminə görə aksiz vergisi artırılır. Və bu da təbii ki, qiymətlərin artmasına təsir edir. Ekoloji təmiz avtomobillərin qiymətləri isə endirilir. Yəni, qiymət balanslaşdırılması həyata keçirilir.